Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ASTV Xəbərdə xoş gördüyə əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn Brahim Tahanı qəbul etdi. Prezident İlham Əliyev Polşada keçirilən BMT-nin Yaşayış Məskənləri Proqramının Dünya Şəhər Forumunun 11-ci sessiyasında çıxış etdi. İyunun 26-sında Prezident İlham Əliyev Göygöl, Kəlbəcər və Laçın rayonlarına səfər edib. Türkiyə, Azərbaycan, Qazaxıstan Xarici İşlər və Nəqliyyat Nazirlərinin 3 tərəfli görüşü təşkil olundu. Yekunda Bakı bəyannaməsi imzalandı. Qarabağ məsələsi Azərbaycan-Türkiyə birliyi ilə həll olundu. Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın. Azərbaycan, Türkiyə bir araya gəldi, Qarabağ özgürləşdirildi. Şuşa, Ağdam və Füzuliyə təşkil edilən müntəzəm avtobus reyslərinə iyul ayı üçün biletlər bugün saat 15-də satışa çıxarılacaq. Prezident İlham Əliyev bugün İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahim Tahanı qəbul edib. Prezident İlham Əliyev Azərbaycanın xarici siyasət prioritetlərində müsəlman ölkələri ilə əməkdaşlığın xüsusi yer tutduğunu qeyd edərək, bu əməkdaşlığın həm iktərəfli, həm də beynəlxalq təşkilatlar çərçivəsində uğurla aparıldığını bildirdi. Dövlətimizin başçısı ölkəmizin İslam Əməkdaşlıq Təşkilatı ilə səmərəli əməkdaşlıq həyata keçirdiyini vurgulayaraq, Azərbaycanın İslam həmrəyliyinin gücləndirilməsi işində çox fəal çalışdığını qeyd etdi. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycan qoşulmama hərəkatına üzv olan bir çox müsəlman ölkələri ilə də sıx əməkdaşlıq edir. Bununla əlaqədar dövlətimizin başçısı bu günlərdə Bakıda qoşulmama hərəkatının parlament şəbəkəsinin təsis ediləcəyini məmnunluqla vurğuladı. Prezident İlham Əliyev həm 2-ci Qarabağ müharibəsi zamanı, həm də postmüharibə dövründə İslam Əməkdaşlıq Təşkilatının Azərbaycanın haqq işini, ərazi bütövlüyünü dəstəkləməsini yüksək qiymətləndirdi. Dövlətimizin başçısı işğal illərində ermənilər tərəfindən tarixi və mədəni abidələrimizin, o cümlədən məscidlərimizin vəhşicəsinə darmadağın edildiyini bildirərək, bunu xalqımıza qarşı mədəni soyqırım, bütün müsəlman ölkələrinə qarşı təhqir kimi dəyərləndirdi. Azərbaycan Prezidenti işğaldan azad edilmiş ərazilərimizdə aparılan geniş miqyaslı bərpa və yenidən qurma layihələrindən, o cümlədən dini abidələrimizin bərpası istiqamətində görülən işlərdən danışdı. İslam Əməkdaşlıq Təşkilatının baş katibi Azərbaycana səfərindən məmnunluq hissi keçirdiyini qeyd etdi. Hüseyn İbrahim Taha Azərbaycanın İslam Əməkdaşlıq Təşkilatı üçün çox önəmli ölkə olduğunu bildirərək, dövlətimizin başçısının lider kimi fəaliyyətini yüksək qiymətləndirdi. Qeyd etdi ki, İslam Əməkdaşlıq Təşkilatı Prezident İlham Əliyevin üzv ölkələr arasında həmrəyliyin gücləndirilməsi istiqamətindəki mövqeyinin dünya miqyasında təşviq edilməsi üçün yorulmaz səylər göstərir. Prezident İlham Əliyev BMT tərəfindən də təqdir edilən və İslam Əməkdaşlıq Təşkilatı ilə Avropa Şurasının birgə əməkdaşlığının təzahürü olan Bakı prosesinin mədəniyyətlərarası dialoqa verdiyi töhfəni xüsusi qeyd etdi. Görüşdə İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələr arasında həmrəyliyin önəmi vurğulandı, əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. Dünyanın bəzi regionlarında islamofobiya meyllərinin artdığı bildirildi və onun qarşısının alınması istiqamətində birgə fəaliyyətinin aparılmasının vacibliyi vurğulandı. Polşanın Katowice şəhərində Ümumdünya Şəhər Forumunun daha yaxşı gələcək naminə şəhərlərimizi dəyişdirək mövzusunda 11-ci sessiyası keçirilir. Prezident İlham Əliyev sessiyada video formatda çıxış edib. Dear ladies and gentlemen, distinguished participants, I am pleased to address the World Urban Forum. This year we mark the 30th anniversary of Azerbaijan's membership in the United Nations. To celebrate this important occasion, a landmark event devoted to the attainment of sustainable development goals in the post-pandemic and post-conflict era was organized in the liberated city of Shusha, the cultural capital of Azerbaijan, in March this year, with the participation of UN agencies. The participants of the event deliberated on the progress made by Azerbaijan in the achievement of sustainable development goals, as well as how to revive the liberated territories and bring life back there. The 2030 Sustainable Development Agenda and the New Urban Agenda guide our efforts to achieve
sustainable urbanization and better urban future for our cities. While preserving the historic look of capital city Baku, we have succeeded in rebuilding and modernizing its infrastructure. It is worth noting that modernization and reconstruction of Baku and other cities of Azerbaijan has exposed us to new opportunities and experiences in terms of urban development. Baku, which is considered as one of the most beautiful cities with its unique architecture, parks and boulevards, combines in harmony the historical heritage and modernity. For us, sustainable urban development has gained even more value following the patriotic war of 2020, when Azerbaijan liberated its territories from 3-decades-long Armenian occupation. Armenia has purposefully destroyed cities and villages and robbed and plundered every cultural and religious monument in the occupied territories of Azerbaijan throughout its almost 30-year occupation, turning them into a stark example of urbicide and culturicide. Perhaps the destruction of cities of this extent has not occurred anywhere else in the world since the Second World War. 9 Azerbaijani cities and hundreds of villages have been wiped out. Destruction of Agdam city was of such magnitude that it was named by international experts as Hiroshima of Caucasus. In Fizuli, the Azerbaijani army could not find a single building to raise our flag after liberation. Foreign diplomats, journalists, and representatives of international NGOs have witnessed this vandalism during their visit to the liberated territories and documented the whole scale of destruction. Despite the 3-decades-long Armenian occupation, Azerbaijan is keen to turn the page of war, normalize the relations, and sign a peace agreement with Armenia based on mutual recognition of sovereignty and territorial integrity of each other. Azerbaijan presented 5 basic principles for peace negotiations, and Armenia accepted them. We believe that a peace agreement would turn our region into a region of peace and cooperation. Azerbaijan is currently undertaking one of the most complex and ambitious reconstruction and rehabilitation efforts in contemporary history. The process of reconstruction starts with demining. The massive mine contamination is the main challenge ahead of us and slows down reconstruction and return of internally displaced persons. According to initial estimations, during the times of occupation, Armenia planted more than 1 million landmines. Since the end of the Patriotic War in November 2020, more than 220 Azerbaijani citizens were killed or severely injured as a result of landmine explosions. Azerbaijan is applying modern urban planning and utilizing the concept of green energy and zero emissions in the liberated territories. For 30 years, our internally displaced persons suffered from Armenian occupation and were deprived from their homelands. The first pilot project for the return of internally displaced persons was implemented in the village of Aghali of Zengilan region. This May, first residents of the Aghali village started to resettle in their homelands. Smart village Aghali has become one of the most modern villages in the world now. Azerbaijan has built an airport in the liberated city of Fizuli in less than 8 months. Currently, the construction of 2 more airports is underway in the liberated cities of Zengilan and Lachin. The master plans of some of the cities in the liberated territories are ready. The master plan of Shusha is based on retaining the tremendous historical heritage of the city. In Agdam,
We are building a completely new city with population of tens of thousands inhabitants, which will become an industrial center of the Karabakh region. The Agdam Industrial Park with 200 hectares of area is already operating and open for investors and entrepreneurs. We are building Zangilan with a view to integrate this city into nature and turning it into a park city. Overall, our target is to combine speed and quality in the reconstruction process, whereas the protection of the environment will be among our priorities. We aim to build inclusive, safe, resilient, and sustainable cities and villages in line with sustainable development goals. New cities and villages will have a harmony of living and working conditions. All this work is being conducted with Azerbaijan's own financial resources. We believe that the reconstruction conducted by Azerbaijan on such a large scale turns our liberated territories into a laboratory of excellence in urban development. Azerbaijan will share its huge experience in this domain with the international community. Having said that, the solidarity and international support in the sphere of reconstruction of the liberated territories is of crucial importance to us. It will strengthen our belief that Azerbaijan is not alone in its noble endeavors. Together with the United Nations, World Bank, and the European Union, we have already implemented the joint recovery needs assessment in our three liberated regions. During her visit to Azerbaijan this March, we had a chance to discuss the future of our cooperation with Madam Maimuna Mohd Sharif, Executive Director of UN Habitat. Madam Executive Director visited the liberated Agdam city and witnessed the scale of destruction herself. We are willing to have more close cooperation with UN Habitat in the reconstruction of our liberated territories, and expect the experts to be a part of this reconstruction process. The discussion on the organization of the annual National Urban Forum this year in Azerbaijan, in Agdam, is also underway between Azerbaijan and UN Habitat. In conclusion, it's my great pleasure to announce Azerbaijan's readiness and willingness to host one of the next sessions of the World Urban Forum. As a country with a huge experience in the organization of high-level international events, I am confident that the World Urban Forum in Azerbaijan would be successful. I wish the forum every success. Thank you. İyunun 26-sında Prezident İlham Əliyev Göygöl, Kəlbəcər və Laçın rayonlarına səfər edib. İndi bununla bağlı hazırlanan geniş reportajı təqdim edirik. Yol boyu təbiəti seyr etdikcə başımız buludlara dəyir ifadəsinin dəqiq mənasını alırdı. Kəlbəcərin təbii iqlimi və coğrafiyası bir neçə saat ərzində bir neçə fəsli izləmək imkanı verir. İşğal dövründə vəhşilik və talançılıqla üzləşən Kəlbəcərdə meşələrin qırılmasından tutmuş qanunsuz məskunlaşdırılmaya qədər beynəlxalq hüquqa zidd addımlar atılıb. Hətta kapitulyasiya aktını imzaladıqdan sonra buranı tərk etmək üçün Ermənistana verilən 20 günlük müddətdə evlər yandırıldı, ağaclar qırıldı, elektrik stansiyaları dağıdıldı.
Təbiətin təbii maneələri işin gedişatının sürətinə mənfi təsirini göstərmir. Əksinə, daha əzmlə çalışmağa şərait yaradır. Və artıq Şərqi Zəngəzura daxil Kəlbəcər və Laçının yeni simasının formalaşdırılmasının şahidiyik. Prezident İlham Əliyevin regiona növbəti səfər proqramına görülən işlərlə tanışlıq, yeni obyektlərin təməlinin qoyulması və istifadəyə verilməsi daxildir. Bütün bu işlərin isə yeganə məqsədi böyük qayıdışın sürətini daha da artırmaqdır. Uzunluğu 81,6 kilometr olan Toğanalı Kəlbəcər istisu avtomobil yolu Göygöl rayonunu Kəlbəcər rayonu ilə birləşdirəcək. Yekunda bir çox yaşayış məntəqələri ilə yanaşı rayon mərkəzinə və məşhur istisu ərazisinə qədər rahat gediş-gəliş təmin olunacaq. Layihənin keçdiyi ərazinin sərt dağlıq və qayalıq olması da nəzərə alınıb. Yolun əsas hissəsinin iki zolaqlı, yoxuşlarda isə əlavə zolaq verilməklə tikintisi aparılır. Hazırda yol boyu torpağı yatağının həmçinin zəruri nöqtələrdə soyutucu boruların tikintisi gelir. Layihə daxilində dünyanın ən uzun avtomobil tunellərindən biri olacaq Murovdağ tunelinin inşası da davam etdirilir. Piyadalar və avtomobillər üçün nəzərdə tutulan keçidin tikintisi yekunlaşıb. Yeri gəlmişkən, Toğanalı Kəlbəcər istisu avtomobil yolunun tikintisi çərçivəsində Murovdağ tunelindən əlavə daha 3 tunelin inşası da nəzərdə tutulur. Enerji potensialından səmərəli istifadə bugünkü dünya çağırışları fonunda aktuallığını artırıb. Azərbaycanın azad olunmuş əraziləri bərpa konsepsiyasında da alternativ enerji infrastrukturuna xüsusi yer ayrılır və Kəlbəcərin potensialı da bu baxımdan cəlb edici görünür. Lev çayı üzərindəki 4,4 megavat gücündə Kəlbəcər 1 kiçik su elektrik stansiyası işğaldan azad edildiyindən sonra Kəlbəcərdə tikilərə istismara verilən ilk istehsal mənbəyidir. Kəlbəcər 1 stansiyası yaşıl enerji zonası konsepsiyasına uyğun olaraq ekoloji cəhətdən təmiz enerji istehsal edəcək. Prezident İlham Əliyevin Qarabağ və Şərqi Zəngəzurun yaşıl enerji zonasına çevrilməsi ilə bağlı tapşırığına uyğun olaraq, ümumi gücü 20 megavat olan Güləbirt, Suqovuşan 1, Suqovuşan 2 və Kəlbəcər 1 kiçik su elektrik stansiyaları dikilir. İstismara verildiyi bir ilə qədər müddətdə sözgədən bu 4 stansiyada 30 milyon kilovat-saat elektrik enerjisi istehsal olunur. Stansiyalarda 1 kilovat-saat elektrik enerjisinin maya dəyəri 1,4 qəpiyə başa gəlir. Yenidən qurma dəyərini geri qaytarma müddəti Güləbirt su elektrik stansiyası üçün 2,3 il, Suqovuşan 1 və Suqovuşan 2 su elektrik stansiyaları üçün ümumilikdə 5,2 il təşkil edir. Kəlbəcər 1 kiçik su elektrik stansiyası Azərbaycanın ümumi enerji sisteminə qoşulub. Rəqəmsal qaydada açılıb qoşulma, intellektual idarə etmə, operativ monitoring və təhlil aparılması mümkün olan yeni stansiyaya Kəlbəcərdən olduğu kimi baş idarə etmə mərkəzindən də nəzarət və idarə etmək əl çatan olur. Kiçik su elektrik stansiyaları demək olar ki, personalsız işlərdir. Bu da istehsal olunan elektrik enerjisinin maya dəyərinin daha da aşağı düşməsinə səbəb olur.
fəqət Möhtərəm Prezident Cənab Ali Başkomandan Əməliyyat Komanda Brigadasının şəxsiyyəti döyüş bayrağının təqdim olunması mərasiminə hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Salam. Sağ ol. General Leytenant Osmanov. General Leytenant Efendiyev. Sağ ol. Sağ olun. Silahlı Qüvvələr Günü Ali Başkomandan işğaldan azad olunan ərazilərdə növbəti komanda hərbi hissəsinin açılışı nədir? Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyev. Salam əsker. Salam. Sizi Silahlı Qüvvələr Günü münasibəti ilə təbrik edirəm. Salam. Xalqımızın ümummilli lideri Ulu Öndər Heydər Əliyevin və Respublikamızın suverenliyi ərazi bütövlüyü uğrunda şəhidliyi zirvəsində ucalan vətən övladlarının Xatirəsinə bir dəqiqəlik sükut elan edilir. Müzəffər Ali Başkomandan Cənab İlham Əliyev. Bugün biz Silahlı Qüvvələr gününü Kəlbəcərdə qeyd edirik. Azad olunmuş Kəlbəcərdə. Eyni zamanda bugün Kəlbəcərdə yeni yaradılmış
komanda qüvvələrinin hərbi hissəsi açılır. 6 ay bundan əvvəl dekabrın 24-də 1-ci komanda hərbi hissəsi azad edilmiş Adrutda istifadəyə verilmişdir. Bugün Kəlbəcərdə yeni yaradılmış komanda qüvvələrinin hərbi hissəsini açırıq. Bunu göstərir ki, 2-ci Qarabağ müharibəsindən sonra ordu quruculuğu prosesi sürətlə gedir. Və komanda qüvvələri bütün digər silahlı birləşmələrlə bərabər ölkə qarşısında duran bütün vəzifələri ərazi bütövlüyü müdafiə etmək üçün və sərhədlərimizi qorumaq üçün bütün imkanlara malikdir. Bugün silahlı qüvvələrimizlə fəxr edə bilərik. Bugün biz müzəffər xalq kimi, qalib ölkə kimi ordu gününü qeyd edirik. İşğal illəri dövründə hərbçilərlə çoxsaylı görüşlərdə, hərbi hissələrdə, səngərlərdə, Lələtəpə zirvəsində, hərbi paradlarda hər zaman deyirdim ki, gün gələcək, biz öz doğma torpaqlarımızı qaytaracaq. Hər zaman deyirdim ki, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan çıxmasa, biz hərbi yolla Qarabağ məsələsini həll edəcəyik. Belə də oldu. Müzəffər Azərbaycan ordusu tarixi missiyanı şərəflə yerinə yetirdi. Biz vətən müharibəsində xalqımızın böyüklüyünü göstərdik. Yenilməz ruhumuzu göstərdik. Güclü iradəni göstərdik. Və göstərdik ki, heç vaxt Azərbaycan xalqı işğalla barışmaq fikrində deyildi. Sadəcə olaraq biz istəyirdik ki, bu məsələ sülh yolu ilə həll olunsun. Və uzun illər apardığımız danışıqların məqsədi məhz bu idi. Biz istəmirdik ki, qan tökülsün. Ümid edirdik ki, beynəlxalq aləm Ermənistana sanksiyalar tətbiq etməklə işğalçını məcbur edib bizim torpağımızdan çıxaracaq. Ancaq əfsuslar olsun ki, biz bunu görmədik. Və Azərbaycan xalqı bütün gücünü səfərbər edib, tarixi şərəfli missiyanı yerinə yetirib. Biz müzəffər xalq kimi, qalib dövlət kimi bundan sonra əbədi yaşayacağıq. Ancaq biz bu şanlı qələbəni əldə etmək üçün gecə-gündüz çalışmalıydıq, güc toplamalıydıq. Çünki bugün dünyada güc amili ön plandadır. Beynəlxalq hüquq norma və prinsipləri işləmir. Beynəlxalq təşkilatlar faktiki olaraq fəaliyyəti formal şəkildə davam etdirir. Haqq ədalət bizim tərəfimizdə idi. Beynəlxalq hüquq bizim tərəfimizdə idi. Bizim torpaqlar işğal altındaydı. Ancaq işğalçıya Azərbaycan torpaqlarından çıx heç kim deməmişdir. Ona görə biz güc toplamalıydı ki, özümüz bu vəzifəni icra edək və toplayırdıq. Siyasi güc topladıq, beynəlxalq aləmdə öz gücümüzü artırdıq. Bütün dünyaya sübut etdik ki, Qarabağ Azərbaycandır və bu işğalla Azərbaycan xalqı heç və barışmayacaq. İqtisadi güc topladıq və iqtisadi müstəqillik əldə etdik. Əgər iqtisadi müstəqillik olmasaydı, bizim imkanlarımız olmasaydı, biz hansı vasitələrlə müharibəni aparacaqdıq? Ona görə iqtisadi müstəqillik və sürətli inkişaf bizim qələbəmizi yaxınlaşdırırdı. Vətənpərvərlik işinə çox böyük önəm verirdik. Gənc nəsli vətənpərvərlik ruhunda tərbiyə etmək üçün bir çox tədbirlər görülmüşdür. Və buna nail olduq. Bugün Azərbaycan gəncləri vətənpərvər gənclərdir, vətənə bağlıdır və vətən müharibəsi bunu bütün dünyaya göstərdi. Bizi qələbəyə aparan ən başlıca amil milli ruh, ləyaqət, vətənə sevgi idi. Və bunu gənc nəslin nümayəndələri, müstəqillik dövründə yetişən gənclər etdilər. Öz canlarını fəda edərək,
ölüme gederek bunu ettiler. Aziz şehitlerimizin hatırası daim bizim kalbimizde yaşayacak. Ona göre vatanperverlik, nizam intizam, iktisadi güç, siyasi mövgeler ve elbette ki silahlı güvelerimizin muasir silahlarla təciz edilmesi bütün bu amillerin vəhdədi ikinci Qarabağ müharibəsinin nəticələrini şərtləndirdi. Cəmi 44 gün ərzində biz düşməni torpağımızdan qovduq, düşməni diş çöktürdük, onu məcbur etdik ki, ağ bayrağı qaldırsın və Kəlbəcərdən məcbur olaraq çıxsın. Kəlbəcər bir güllə atılmadan azad edilmişdir. Biz onsuz da Kəlbəcəri azad edəcəkdik. Çünki artıq Ermənistan ordusunun beli qırılmışdır. Ancaq itkilər çox olacaqdır. Ona görə 44 gün ərzində Ermənistan ordusunu elə vəziyyətə saldıq ki, onların başqa yolu qalmamışdır. Bizim şanlı müharibəmiz indi müxtəlif ölkələrin ali məktəblərinin hərbi dərsliklərindədir. Və bunu bir çox hərbi ekspertlər qeyd edir. Cəmi 44 gün ərzində çox çətin, relifi olan ərazini azad etmək, Şuşa kimi alınmaz qalanı azad etmək ancaq Azərbaycan əskərinin ruhu, gücü hesabına mümkün olmuşdur. Biz bütün dünyaya göstərdik ki, böyük xalqıq. Həm ruhən, həm fiziki cəhətdən, həm peşəkarlıq nöqtəyi nəzərdən, döyüş qabiliyyəti nöqtəyi nəzərdən və vətənə olan sevgi, məhəbbət nöqtəyi nəzərdən. Və biz bugün qalib insanlar kimi yaşayırıq. Dünya Azərbaycanları bütün yaşadıkları yerlərdə başlarını dik tutub, qalib xalqın nümayəndələri kimi yaşayır. Biz tarixi missiyanı icra etdik. Tarix qarşısında, əcdadlarımızın ruhu qarşısında, gələcək nəsillər qarşısında. Və bu tarixi qələbə daim bizim tariximizdə olacaqdır. Biz daim bu tarixi qələbə ilə fəxr edəcəyik. 44 gün ərzində Ermənistan ordusu demək olar ki, məhv edilmişdir. Ermənistan ordusunda panika, isterika vüsət almışdır. Özlərinin etrafına görə 10 min fərari olmuşdur. Azərbaycan ordusunda bir nəfər də döyüş meydanından qaçmadı. Budur Azərbaycan evladının ruhu, vətənə olan bağlılığı və Qarabağın tacı olan Şuşanı, bu alınmaz qalanı alaraq biz Şuşada Azərbaycan bayrağını ucaltdıq və Ermənistan məcbur olub kapitulyasiya aktına imza atıb və qalan o vaxt işğal altında olan ərazilərdən çıxmağa məcbur olub. Biz indi bütün sərhəd boyunca yerləşmişik, bütün sərhədlərdə Hərbi hissələr yaradılmışdır. Müharibədən keçən il yarım ərzində biz gecə-gündüz çalışmışıq ki, ordumuzu daha da gücləndirək, daha da müasir silahlarla təchiz edək, sərhəd boyunca bütün əlverişli mövqələrə sahib olaq, yerləşək və buna nail olduq. Və 6 ay bundan əvvəl Hadrutda birinci komanda hərbi hissəsi açılmışdır. Bugün Kəlbəcərdə ikinci komanda hərbi hissəsi açılır. Növbəti komanda hərbi hissələrinin açılması nəzərdə tutulur və bu silahlı birləşmələrdə minlərlə Azərbaycanlı xidmət edəcəkdir. Və bu bizim gücümüzü daha da artıracaq. Müharibədən sonra bugün Azərbaycan ordusu daha güclüdür. Həm təchizat nöqtəyi nəzərdən, həm döyüş qabiliyyəti nöqtəyi nəzərdən. Ona görə biz bundan sonra da ordumuzun inkişafı üçün ciddi addımlar atacağıq. Ən müasir silahları almaq üçün yeni kontraktlar imzalandı və bu kontraktlar artıq icra olunur. Yeni silahlar, ən müasir texnika Azərbaycana gətirilir və gətiriləcək. Ermənistanla sərhəddə bizim mövqelərimiz daha da möhkəmlənəcək.
ve Ermenistan eğer sərhədlərin müəyyən edilməsi işində yenə də öz köhnə taktiyaya qapılsa, vaxt uzatmağa çalışsa, nəticədə özü peşman olacaq. Biz Ermənistanda baş qaldıran revanşist qüvvələrin hərəkətlərinə diqqətlə baxırıq. Onlar da bunu bilsinlər. O dağın başında mənim sözlərim yazılıb. Dəmir yumruq yerindədir. Bunu heç kim unutmasın. Və vətən müharibəsində Ermənistanı məğlub etməyimiz onlar üçün dərs olmalıdır. Onlar hesab edirlər ki, onların ordusu məğlub edilməzdi və öz orduları haqqında olmayan şayələri yayırdılar. Biz göstərdik ki, Azərbaycan ordusu qarşısında onlar duruş gətirə bilməz. Onlar bəyan edirdilər ki, heç vaxt Azərbaycan silahlı yollarla öz torpaqlarını ala bilməz. Çünki həm qurulmuş istehkamlar, həm 30 il ərzində mühəndislik işlərinin aparılması, həm də ki, bu bölgənin coğrafiyası onlar üçün çox əlverişlidir. Bu mifi də biz dağıtdıq və göstərdik ki, güclü iradə olan yerdə, xalq iqtidar birliyi olan yerdə, hərbçilərin vətənpərvərliyi olan yerdə heç kim bizim qabağımızda dura bilməz. Və əgər yenə də Ermənistanda revanşist qüvvələr baş qaldırsa, onlar bilməlidirlər onları nələr gözləyir. Biz müharibə istəmirik. Heç vaxt istəməmişik. Amma biz istəyirik ki, bizim maraqlarımız təmin olunsun. Biz istəyirik ki, müharibə nəticəsində yaradılmış reallıqlar hamı tərəfindən qəbul edilsin. Və artıq deyə bilərəm ki, dünyanın aparıcı qüvvələri post-müharibə reallıqlarını qəbul edib və bu reallıqlar əsasında öz fəaliyyətini qururlar. Ermənistan da bu reallığı qəbul etməlidir. Müharibədən cəmi bir il yarım keçibdir. O müharibəni unutmasınlar. Nə onlar, nə də ki, sonraki nəsillər. Və bilsinlər ki, Azərbaycan güclü dövlətdir, Azərbaycanın güclü ordusu var. Azərbaycan əskəri, zabiti dövlətimizi qorumaq üçün canını fəda etməyə hazırdır, necə ki, 2-ci Qarabağ müharibəsində canlarını fəda etdilər. Ordu quruculuğu ilə bağlı işlər planlı şəkildə gedir. Kəlbəcər rayonunda, Laçın rayonunda və digər azad edilmiş rayonlarda bir çox hərbi hissələr yaradılır və xidmət şəraiti də yaxşıdır. Bütün şərait təmin edilir ki, hərbçilərimiz xidmət şəraitini nəzərə alaraq daha yaxşı xidmət etsinlər. Bugün ordu gününü Kəlbəcərdə qeyd etməklə biz hamımız qürur hissi keçiririk. Kəlbəcər 1993-cü ilin aprel ayında işğal altına düşmüşdür. O vaxt hakimiyyətdə olan AXC Müsavat xəyanətkar cütlüyü Kəlbəcəri nəinki müdafiə etmirdi. Hətta Kəlbəcəri qurban verməyə hazır idi, bunu da etdi. Ondan əvvəl Laçın və Şuşa işğal altına düşdü və Kəlbəcərin işğal altına düşməsi ermənilərin planlarındaydı. AXC Müsavat hakimiyyəti talançılıqla, soyğunçuluqla məşğul olurdu. Orduya fikir vermirdi. Ordu təchizatına fikir vermirdi. Bu bölgədə yaşayan insanlara fikir vermirdi. Onlara biganə yanaşırdı. Və Kəlbəcər işğal altına düşdü. Və beləliklə Ermənistan öz arzularına, çox əsirlik arzularına çatdı ki, Qarabağla, Dağlı Qarabağ o zaman adlandırılırdı. Bu bölgə ilə Ermənistan arasında canlı bağlantı olsun. Kəlbəcər, Laçın dağları bu bağlantının qabağını almışdı və Kəlbəcərin itirilməsi böyük faciə idi. Həm strateji nöqtəyi nəzərdən, eyni zamanda burada yaşayan insanlar, bir çoxları ermənilər tərəfindən öldürülüb, buradan çıxa bilən insanların bir çoxları Murov dağlarında donub
ve hayatlarını itiribler. Şimdi bura gelen her bir insan Murov dağını aşarak görür ki, ne kadar çetin yoldur. Daim dumanlı yoldur. Ve bugün ben oradan geçmişim seher. Yağış, duman. Ve insanlar ayak yalın. Aprelin evvelinde o garlı şahdalı havada oradan geçmeye mecbur idiler. Onlara yolda da işkenceler verildi. Puskular kuruldu. Menfur düşman tarafından dinç ehali öldürüldü. Hərbi cinayetkarlar, Sarkisyan, Kaçeryan bunu törettiler. Hansılar ki 2. Qarabağ müharibəsi dövründə Xan kəndinə gəlmişdilər. Güya ki orada müqavimət göstərəcəklər. Doğuşan kimi qaçdılar oradan Ferrari kimi. Ona göre Kəlbəcərin itirilməsi ondan sonraki müharibənin gedişatına da əlbəttə ki mənfi təsir göstərmişdi. Biz Kəlbəcəri bir güllə atılmadan azad etdik. Öz doğma diyarımızı qaytardıq və bugün Kəlbəcərdə quruculuq işləri gedir. Mən ikinci dəfədir Kəlbəcərə gəlirəm və bugün də bir çox tədbirlər var. Kəlbəcərin infrastrukturu, elektrik təchizatı, su təchizatı, evlərin tikilməsi artıq buna start verilir. Əlbəttə ki, ilk növbədə hərbi təyinatlı yolları biz inşa etməliydik və bunu etdik. Və bugün bu hərbi hissənin açılması bir də onu göstərir ki, biz istədiyimizə nail olacağıq. Qarabağı və Şərqi Zəngəzuru biz bərpa edəcəyik. Artıq bu proses başlamışdır. Və ilk növbədə burada, bu bölgədə, Qarabağ və Şərqi Zəngəzurda bizim hərbi gücümüz daim möhkəm olmalıdır. Ona görə bugünkü mərasim xüsusi məna daşıyır, rəmzi məna daşıyır. Biz 93-cü ilin aprelində itirdiyimiz Kəlbəcərdə bugün ordu gününü qeyd edirik, qürurla qeyd edirik. Onu da deməliyəm, işğal dövründə müxtəlif variantlar müzakirə olunurdu, müxtəlif variantlar bizə təklif edilirdi vasitəçilər tərəfindən. Bütün bu variantlarda Kəlbəcərin Azərbaycana qaytarılması məsələsi ayrıca mövzu kimi gündəlikdə idi. Mən hər zaman deyirdim ki, biz bütün torpaqları geri almalıyıq. 5 rayonla biz kifayətlənə bilmərik. Kəlbəcər, Laçin, Şuşa, digər rayonlarda bizdə olmalıdır. Bu bizim tarixi torpağımızdır, dədə-babalarımızın diyarıdır və buna nail olduq. Və Kəlbəcərdə bu hərbi bayramı keçirmək əlavə zövq verir, bizim qəlbimizi daha da böyük qürurla doldurur. Biz bütün dünyaya sübut etmişik ki, biz böyük xalqıq. Qarabağ hər zaman Azərbaycan torpağı olub. İşğal dövründə də, müharibə dövründə də, müharibədən sonra da və bugün də Qarabağ Azərbaycandır. Azərbaycan Respublikası Prezidentinin komando hərbi hissəsinə döyüş bayrağının verilməsi haqqında təqdimatı. Döyüş bayrağı əskəri şərəf, şücaət və şöhrət rəmzi kimi hərbi hissənin hər bir qulluqçusuna, vətənə sədaqətə xidmət etmək, öz qanını və canını belə əsirgəmədən onu mərdlik və bacarıqla müdafiə etmək, qoşunlara həvalə olunmuş xidməti, döyüş tapşırıqlarını əzmlə yerinə yetirmək, doğma torpağın hər qarışını düşməndən qorumaq borcunu xatırlatmaq üçün təqdim olunur. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı, Bakı Şəhəri, 1 oktyabr 2021-ci il. Komando
hərbi hissəsinin komandiri polkovnik leytenant Fəxrəddin Cavadov döyüş bayrağını təhvil almaq üçün dəvət edilirsiniz. Mühterem Prezident, Cənab Ali Başkomandan, Komando Brigadasının komandiri Polkovnik Cavadov döyüş bayrağı üçün geldi. Mühterem Prezident, Cənab Ali Başkomandan, and içirəm. Bu müqəddəs keçikdə gözümü bir anda olsun. Bu şanlı döyüş bayrağını ayırmayacağım. Babalarımızın qanı bahasını ocalan. Bu şanlı döyüş bayrağını canımdan da siz bilip her zaman yükselerde tutacağım. Ulu Önder, Heydar Aliyev'in ruhunu yaşadan bu şanlı döyüş bayrağını benden sonra sakalına tebrik vermeden ölmeşmene haram olsun. İstimalda sadık kalarak ve ihtiramı bildirmek için bayrağımı öpüp tebrik Allah. Dur. Komando hərbi hissəsinin şəxsi heyəti Müzəffər Ali Başkomandan qarşısında komando andını qəbul edir. Qorxun adı bilməriz. Biz dağların əskəri. Yuva qurduq köyləri. Baş döndürən yerləri. Əngəl bilməz aşarız. Uca karlı dağları. El verip uzanırız. Mavi kara bulutlara. Ben Azerbaycan komandosuyam. Düşmeni demir yumruk lazerim. Her yerde ben varım. Havada. Kuruda. Denizde. Her zaman ve her yerde. Kim? Komando. Kim? Komando. Komando. Hürmet. Vatan. Hürmet. Cənab Ali Başkomandan, komando brigadasının şəxsiyyəti komando adını qəbul etdi. Brigada komandiri Polkovnik Cavadov. Sağ ol. Sağ ol. Addımla. Marş. Komando hərbi hissəsinin şəxsi heyətinin təntənəli keçidi. Düzlən! Fərəyət! Təntənəli baş üçün! Bölüklərlə!
Bayraklar düzüne! Kalanları sağa! Düz! Ara mesafesi bir çizikte! Dikkat! Sağa! Attımla! Marş! Komando hərbi hissəsinə döyüş bayrağının təqdim olunmasına həsr edilmiş mərasim
baş aşağıttı. Prezident İlham Əliyevin tapşırığına əsasən Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan mühüm yol infrastrukturu layihələrindən biri 76,3 kilometr uzunluğa malik Kəlbəcər-Laçın avtomobil yoludur. Yol 2-4 hərəkət zolaqlı olmaqla inşa edilir. Hazırda layihənin müəyyən hissələrində qazma dolğu işləri icra olunur, yeni torpaq yatağı inşa edilir. Suların ötürülməsini təmin etmək məqsədilə boruların, həmçinin su kanallarının tikintisi, drenaj işləri və daş divarın inşası aparılır. Kəlbəcər-Laçın avtomobil yolu layihəsi üzrə 11 tunelin tikintisi nəzərdə tutulur. Şərti olaraq T5 və T6 adlandırılan yerdə qazma işləri aparılır, T7 tunelinin giriş-çıxış portalında işlərə başlanır. Layihənin 2025-ci ilə də yekunlaşdırılması nəzərdə tutulur. Laçın rayonunun Azərbaycanın ümumi enerji sisteminə qoşulması, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi üçün ötən il istismara verilən Kəlbəcər yarımstansiyasından Laçın rayonunun Qorşu kəndinə 42 kilometr məsafədə 2 dövrəli olmaqla 110 kilovoltluq yüksək gərginlikli ötürmə xətti çəkilir. Bəzi yerlərdə 2200 metr yüksəklikdə dağlıq, sıldırım qayalıq, sıx meşəli və ən əsası yolsuzluq şəraitində çəkilən ötürmə xətti üzrə hər birinin çəkisi orta hesabla 10 ton, hündürlüyü 40 metr olan 250-yə qədər anker və aralıq dayaq basdırılıb. İldırım ötürücü funksiyalı 24 damarlı fiberoptik kabellə internet xətti çəkilir ki, bu da enerji sistemin idarə etməsində siqnalların etibarlılığını təmin edəcək. Yarımstansiyanın yaxınlığında havalimanı tikilir və Qorşu kəndi mərkəz olmaqla burada 7 kəndi birləşdirən yaşayış massivinin salınması planlaşdırılır. Yeni yarımstansiya həm havalimanı, rayon ərazisindəki hərbi hissələri, həm də gələcəkdə bölgədə tikilir.
girəcək, bütün infrastrukturu elektrik enerjisi ilə təchiz edəcək. Və ən vacibi, Laçı şəhərindən Güləbird istiqamətində Qubadlı yarımstansiyasına 2 dövrəli 110 kV-lu xətt regionun dayanıqlılığını təmin edən dairəvi elektrik təchizat sxemi yaradılacaq. İşğaldan azad olunmuş ərazilər həm təbii ehtiyatlar, biomüxtəlifliyi, meşə ərazilərinin bolluğu həm də su ehtiyatları baxımından çox zəngindir. Azərbaycanda formalaşan su ehtiyatlarının təqribən 20% məhz bu ərazilərin payına düşür. Laçın rayonu ərazisindən başlanğıcını götürən Həkəri çayının uzunluğu 113 km, orta illik su sərfi 10,7 kubmetr saniyəyə yaxındır. Buradakı tərtəmiz, genetik olarak faydalı bir suyu biz Həkəri də ambar tikməklə təxminən 91 milyon 90.8 milyon su ambarı tikərək və 254 kilometrli magistral kanalla o suyu tam Səbirabada qədər gətirə bilərik. Yəni artıq tədqiqat aparıldı da. Tədqiqat aparılır. Bəli, biz bir dəqiqə bunun texniki hesablandırmasını və layihəsini hazırlaması. Buradan və Səbirabada qədər öz axımı ilə gələcək bu su. Hətta oradan bir qol ayıraraq Masallıya qədər bu da mümkündür. Həkəri çay su anbarı içməli suyun toplanması üçün nəzərdə tutulur. Magistral üzərində nasos stansiyalarının tikilməsi ilə nisbətən hündür coğrafi ərazidə yerləşən 7 rayona suyun verilməsi planlaşdırılır. Layihənin istifadəyə verilməsi ilə 3 milyona yaxın insanın içməli suyla təminatı mümkün olacaq. Rendin məşhur əsərində meşəli ilə örtülmüş dağlarla əhatə olunan mistik bir aeroportdan bəhs olunur və Qorçuda inşa olunan növbəti beynəlxalq hava limanının ərazisinə daxil olduqda ilk olaraq bu təəssüratı alırıq. Gedilən işlərlə birbaşa tanışlıq üçün Prezident İlham Əliyev əraziyə gəlir. Laçın aeroportu işğaldan azad olunan ərazilərdə Füzuli və Zəngilanla bərabər sayca 3-cü beynəlxalq statuslu havalimanı olacaq. Tikinti işlərinə 2021-ci ildə başlanılıb. Layihənin 2024-cü ildə tamamlanması planlaşdırılır. Texniki parametrlərinə gəldikdə, uçuş zolağının uzunluğu 3000 metr, eni isə 60 metr olacaq. Tikinti zonasında düşən ağacların və yaşıllıqların sayəsi 97 hektardır. Qazma işləri 19 milyon kubmetrdir. Hazırda uçuş zolağında ərazinin düzəldilməsi işləri davam etdirilir. Laçın Beynəlxalq Havalimanı Laçın şəhərinə 30, Şuşaya 70, Kəlbəcərə təxminən 60 kilometrli məsafədə yerləşir. Strateji təyinatı ilə yanaşı gələcəkdə regionun turizm potensialının tam açılmasına imkan verəcək. Laçın Beynəlxalq Havalimanı Prezident İlham Əliyevin işğaldan azad olunan ərazilərdə yol nəqliyyat strategiyasının vacib elementlərindən birini təşkil edir. Sərt iqlim çox çətindir, ancaq burada torpaq işləri görmək olur iyun ayına qədər. İyun ayından sonra isə biz çalışırıq ki, avtomobil yollarının üst geyimlərinin işlərini aparaq. Bu, əfsuslar olsun ki, son bax bu may ayının sonları və iyun ayı bitməklə yağışların, güclü leysan yağışların yağma bir balaca işimizi gecikdirir. Amma qrafikdən, söz verdiyimiz qrafikdən kənara çıxmayacaq, vaxtında işlərin hamısını təhvil verəcək. Aeroportda tikinti işləri UVC zonalardan fərqli olaraq bir 3-4 ay az çəkir müddəti. Hava iqlim şəraiti ilə əlaqəli. Biz üzr istəyirəm, Füzuli Beynəlxalq Hava Limanında çox böyük sürətin və çox böyük keyfiyyətin şahidi oldu. Laçında necə gedir? Biz çalışarıq ki, eyni sürət, eyni keyfiyyətdə burada olsun. Uğur olsun. Kə
Kəlbəcər şəhərinin baş planının hazırlanması zamanı onun özünə məxsus simasının formalaşdırılması üçün ərazinin coğrafi yerləşməsinə, quruluşuna uyğun olaraq müxtəlif memarlıq ənənələri də araşdırılıb, tətbiq edilə biləcək nümunələrlə bağlı təkliflər verilib. Baş planın konseptual əsasını sağlamlıq və dağ turizmi imkanlarının inkişafı, təbiətlə vəhdətdə yaşıl şəhər mühitinin yaradılması təşkil edir. Şəhərin mərkəzi hissəsində orta mərtəbəli binalar, mərkəzdən ətraflara doğru isə az mərtəbəli, çox mənzilli və həyətyanı sahəsi olan fərdi yaşayış evləri inşa olunacaq. Növbəti 20 il ərzində şəhərin inkişaf etdirilərək ərazisinin 237 hektara, əhali sayının isə 17 min nəfərə çatacağı prognozlaşdırılır. Ağdam, Cəbrayıl, Füzuli, Zəngilan və Kəlbəcər. Azad olunmuş ərazilərdə işğal və zəfər muzeylərinin yaradılması davam etdirilir. Sizi görmək bizim üçün şərəfdir. Gəldiyiniz üçün təşəkkür edirəm. Bizi dəvət etdiyiniz üçün təşəkkür edirik. Burada olmaqdan məmnunluq və şərəf hissi keçiririk. Təşəkkür edirəm. Xüsusilə bu möhtəşəm mühitdə, gözəl təbiətdə. Heyrətamizdir. Bizim olduğumuz ən gözəl yerlərdən biridir. Bəli, bəli. Bütün bu ərazi belədir. Bütün bu ərazi yaşıldır. Təbiət təbiidir. Təbiət bizim layihənin ilham mənbəyidir. Mərkəzdə memorial və zəfər muzeylərinin yerləşəcəyi park salınacaq. Onlar buranı işğal ediblər. Lakin burada yaşamayıblar. Yaşamayıblar və hər şeyi dağıdıblar. Hər şeyi bir-bir dağıdıblar. Bunu etmək üçün heç bir səbəb yox idi. Biz onlara qarşı bir pis iş görməmişik. Biz etnik təmizləməyə məruz qalmışıq. Onlar bizim torpağımıza gəldilər, hər şeyi dağıtdılar və getmədilər. Kəlbəcəri tərk etmək üçün onlara vaxt verəndə, onlar nə etdilər? Evləri yandırmağa və ağacları kəsməyə başladılar və 32 su elektrik stansiyasını dağıtdılar. Təsəvvürünüzə gətirə bilərsiniz. Mən su elektrik stansiyalarının dağıdılmasını görmüşəm. Hər şey yandırılmışdır. Mən deyə bilərəm ki, bu, gözəl mühitdə olan möhtəşəm bir layihədir. Çünki bu yerlər landşaftına görə həqiqətən də heyrətamizdir. Biz yaddaşlarda qalacaq muzey kompleksini layihələndirməyi və inşa etməyi nəzərdə tuturuq. Bu kompleksin bir hissəsi işğal tarixinə, digəri isə zəfərə həsr olunacaq. Muzey kompleksi gözəl bir yerdə yerləşəcək. Və biz bu layihə ilə həm də təbiətə öz ehtiramımızı bildirmiş olacağıq. Bu, bizim reallaşdırdığımız ən gözəl layihələrdəndir.
Kəlbəcər rayonu ərazisində xüsusi dövlət əhəmiyyətli obyektlərin və hərbi hissələrin elektrik enerjisi ilə təmin edilməsi istiqamətində geniş miqyaslı işlər davam etdirilir. Bu işlər çərçivəsində mənbə kimi Gəncə şəhərində yerləşən Gəncə 2 yarım stansiyasından Daşkəsənə 110 kilovoltluq elektrik veriliş xətti çəkilib. Dağlarda texnikanın rahat hərəkət etməsi üçün əvvəlcə yol çəkilib. Bu, Azərbaycanda ən mürəkkəb reliflərdən keçən yüksək gərginlikli xətlərdəndir. Xüsusilə qış aylarında soyuq, qarlı hava iş prosesini çətinləşdirsə də, bu görülən işlərə təsir göstərmir. Kəlbəcər rayonunun Alagöllər və digər əraziləri ilk dəfə Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən elektrik enerjisi ilə təmin olunur. Zod Qızıl Yatağı ərazisində 35 kilovoltluq mühafizəli, izolyasiyalı kabel xətti ilə elektrik enerjisinin çəkilməsi işləri davam edir. İstisu bulağı öz kimyəvi tərkibi və fiziki xüsusiyyətlərinə görə seçilir. Mineralların sayı 6.7 qrama çatan 1 litr suyun tərkibi göstərir ki, litium, brom, yod, fosfor, sink, mis, nikel, magnezium, dəmir və digər kimyəvi maddələrlə zəngindir. İstifadəyə veriləcək zavodda həm şüşə, həm plastik istehsalat xətlərinin qurulması planlaşdırılır. Müəssisənin istehsalat gücü gündəlik 327 min, illik 95 milyon ədədə bərabərdir. Suyun mənbəsinə gəldiyi də 200 metr dərinliyidə yeni quyudur. Çıxışda istilik dərəcəsi 60-65 selsiyə bərabərdir. Hazırda Kəlbəcər rayonunun ərazisində ümumi gücü 27 MW olan 5 kişi su elektrik stansiyası tikilir. Belə ki, 8.33 MW gücündə çıraq 1, 3.16 MW gücündə çıraq 2, 6.33 MW gücündə qamışlı, 5.13 MW gücündə soyuq bulaq, 3.14 MW gücündə meydan stansiyalarında ümumilikdə 9 hidroagregat fəaliyyət göstərəcək. İşlərin böyük hissəsi görülən bu 5 stansiya rəqəmsal qaydada mərkəzi SCADA dispetcher idarəetmə sisteminə inteqrasiya ediləcək. Kəlbəcərdə 5 yerdə yeni tikilən elektrik stansiyalarında il ərzində ümumilikdə 100 milyon kilovat saata yaxın ekoloji cəhətdən təmiz enerji istehsal olunacaq. Bu isə 50 milyon kubmetr təbii qaza və təbii qazın ölkə daxili satış qiymətləri nəzərə alınmaqla 8.3 milyon manat maliyyə vəsaitinə qənaət edilir. Buradakı çaylar bizim Azərbaycanda formalaşdığı üçün buradakı su elektrik stansiyalarının faydalı iş əmsalı dəfələrlə bizim adi su elektrik stansiyalarından böyükdür. Bir harasa 4-5 dəfə hətta. Bəli, belə bir rəqəmdir. Mən bir demək istəyirəm ki, bizim bugünə qədər olan kiçik su elektrik stansiyaları 60-70 megavata, o da illik 30-35 milyon, 40 milyon kilovat saat elektrik enerjisi istehsal edir. Burada 20 megavatlıq da 30-40 megavat elektrik enerjisi istehsal edir. Qarabağ və Şərqi Zəngəzurun turizm potensialı ölkə iqtisadiyyatı üçün mühüm və əlavə drayverə çevriləcək. Azad olunmuş ərazilərdə bu sahəyə dair infrastrukturun yaradılmasına xüsusi diqqətin göstərilməsi də təsadüfü deyil.
Kəlbəcərin İstisu kəndinin məşhur mineral suyu olan İstisu bulağı ətrafında 1928-ci ildə eyni adlı sanatoriya salınıb. İşğal dövründə yararsız hala salınan sanatoriyanın əvvəlki şöhrəti tam yeni simada bərpa olunacaq. 34 hektar ərazidə salınması nəzərdə tutulan İstisu istirahət müalicə kompleksi gündəlik 300 nəfər qəbul etmə imkanına malikdir. Sağlamlıq bərpa mərkəzi ilə yanaşı 10 kotecin tikilməsi də planlaşdırılır. Kəlbəcər ve Laçın rayonlarına mənim səfərim başa çatır. Keçən il olduğu kimi bu ildə burada İstisu qəsəbəsində başa çatır. İstisu qəsəbəsinin inkişafı ilə bağlı artıq konkret addımlar atılır. İlk növbədə yeni su zavodunun tikintisi nəzərdə tutulur. Bugün mən bu su zavodunun təməlini qoydum və vaxtı ilə məşhur olan İstisu suyu yenidən buraxılacaq, istehsal olunacaq və Azərbaycanda istehlak olunacaq və ixrac ediləcək. Eyni zamanda arxamda gördüyünüz İstisu sanatoriyasının dağıntılarıdır. Keçən il burada olarkən bu dağıntılarla tanış oldum və göstəriş verdim ki, bu yerdə İstisu qəsəbəsində yeni mehmanxana inşa edilsin və müalicəvi mərkəz yaradılsın. Çünki vaxtı ilə Sovet dövründə minlərlə insan burada gəlib, dincəlib, öz sağlamlığını bərpa edib, bu gözəl təbiətdən zövq alıb. Və bu dağıntılar erməni faşizminin təzəhürüdür. Onlar binalarımızı, məscidlərimizi, məktəblərimizi, şəhər kəndlərimizi dağıdıblar. Bu sanatoriyanı da dağıdıblar. Amma burada bir müddətdən sonra yeni gözəl mehmanxana və müalicə mərkəzi yaradılacaq. Mən hesab edirəm ki, bu çox vacibdir. Çünki İstisu sanatoriyası və İstisu suyu bu bölgənin rəmzi idi. Kəlbəcərin təbii sərvəti idi. Və biz bugün bu torpaqların sahibləri bütün vaxtı ilə əlimizdən alınmış sərvətləri özümüzə qaytarmışıq və yenidən sıfırdan bütün şəhər kəndlərimizi bərpa edirik və edəcək. O cümlədən Kəlbəcər rayonunda böyük quruculuq işləri gedir, Laçın rayonunda. Ancaq mənim bugün iyunun 26-sında bu rayonlara səfərimin əsas səbəbi bugün Silahlı Qüvvələr günündə hərbçilərlə bir yerdə olmağımdır. Mən bugün hərbçilərlə yeni yaradılmış komanda qüvvələri ilə ordu gününü Kəlbəcərdə qeyd etdim və hesab edirəm ki, bunun çox böyük rəmzi mənası var. Hərbi xidmət nöqteyi nəzərdən bu bölgə Kəlbəcər-Laçın zonası bəlkə də ən çətin bölgədir. Həm iqlim, həm relyef, təbiət baxımından. Ona görə bugün mən burada olmalıydım. Müzəffər ordumuzla bərabər olmalıydım, hər zaman olduğu kimi. Eyni zamanda bu fürsətdən istifadə edərək, son bir il ərzində burada görülmüş işlərlə də tanış oldum. Görürdüm, baxırdım, mənim göstərişlərim necə yerinə yetirilir. Və ümumiyyətcə, Kəlbəcər və Laçın rayonlarının inkişafı ilə bağlı hansı əlavə addımlar atılmalıdır. Çünki bu rayonların bərpası digər azad edilmiş rayonlara nisbətən daha çətindir.
Çünkü hele ki biz Murov aşırımından keçip gelmeliyik. Kış aylarında gidiş geliş çetindir. Hava limanı hele ki hazır değil ki yükleri hava yoluyla göndererek. Ona göre bu bölgelerin, bu iki rayonun inkişafıyla bağlı işler gelir. Ancak elbette ki bu tabii şerayet imkan vermir ki bu işler daha geniş fırsat alsın. Ama buna bakmayarak bütün infrastruktur lahaları uğurla icra edilir. Geçen yıl 4 su elektrik stansiyası istifade verilip, bu yıl ise 5 su elektrik stansiyasının istifade verilmesi temin edilecek. Bu 4 stansiya artık işleyir ve ümumi enerji gücümüzü artırır. Bərpa olunan enerji növlərinin həcminin artırılmasına xidmət göstərir. Yollar çəkilir. Kəlbəcər və Laçın rayonlarında ondan çox tunel inşa edilir. Təsəvvür edin, ondan çox tunel. Onların arasında ən böyük tunel təxminən uzunluğu 12 kilometrdir. Murov dağının altından biz bu tuneli çəkirik ki, buraya gediş-gəliş rahat olsun. Həm insanlar üçün, həm hərbiçilər üçün, həm müdafiə nöqteyi nəzərdən bu lazımdır. Və bütünlükdə ondan çox tunel hal-hazırda tikilir və gələcəkdə bu tunellərin sayı daha da çox ola bilər, çünki burada hər tərəf dağlardır, meşələrdir. Qarabağ bölgəsində isə ondan çox tunel hal-hazırda inşa edilir. 9 viaduk, onlarla körpü indi Qarabağ bölgəsində inşa edilir. Görün, nə qədər geniş miqyaslı, ancaq yol təsərrüfatına aid olan işlər görülür. Həm Zəngəzurda, həm Qarabağda. Çünki bu əsasdır, elektrik enerjisi və yol. Bunlar olmadan heç bir inkişafdan söhbət gedə bilməz. Bugün eyni zamanda digər infrastruktur layihələrinin icrası ilə bağlı mənə məlumat verildi və hesab edirəm ki, qısa müddət ərzində müharibədən cəmi il yarım keçib. Bu geniş miqyaslı işlərin görülməsi həm gücümüzü, niyyətimizi, iradəmizi göstərir, bir də xalqımızın böyüklüyünü göstərir. Tək başına biz bunu edirik və edəcəyik. Bugün Kəlbəcər şəhərinin baş planı mənə təqdim edildi. Bu baş planı hazırlayan şirkət Zəngilan şəhərinin baş planını hazırlayıb və mən o vaxt demişdim ki, Zəngilan şəhəri təbiətə sıx inteqrasiya olmalıdır, park şəhər olmalıdır. Kəlbəcər də həmçinin. Kəlbəcərin də özünə məxsus sünkar təbiəti var və Kəlbəcər şəhərinin baş planının təsdiq edilməsi bu təbii gözəlliyi əlbəttə ki, ehtiva edir. Və artıq ilin sonuna qədər müfəssəl layihələndirmə gedəcək və ondan sonra yaşayış evləri inşa ediləcəkdir. Yaşayış evləri, məktəb, xəstəxana, artıq hərbi hissələr fəaliyyət göstərir, ictimai yerlər, aşıq mərkəzi göstəriş vermişəm ki, Kəlbəcərdə mütləq inşa edilsin və digər lazım olan tikililər. Bu ancaq Kəlbəcər şəhərinin baş planıdır. Kəlbəcər rayonunun isə inkişafı ilə bağlı artıq bizdə konsepsiya hazırdır. Kətlərin yenidən qurulması konsepsiyamız hazırdır və bunu biz icra edəcəyik. Laçın rayonunda yeni havalimanı inşa edilir. Bu havalimanın tikintisinin ən çətin tərəfi Laçın rayonunda və Kəlbəcər rayonunda düz yerin olmaması. Ona görə biz dağları yarırıq, dağları kəsirik ki, zolaq üçün uyğun şərait yaradılsın. Ona görə bu torpaq işləri hələ də davam edəcək, hələ gələn ildə davam edəcək və ümid edirəm ki, 2024-cü ildə Laçın rayonunda beynəlxalq havalimanı açılacaq və ondan sonra gediş-gəliş daha rahat olacaq və əminəm ki,
bu bölge turizm zonası olacak. Çünkü burada olan tabii güzellik hiçbir yerde yoktu. Tabii güzellik, çaylar, bulaklar, meşeler, bütün bu servetten biz mahrum idik. Ermeniler bizim halkımızı mahrum etmiştir. 30 yıl ərzində bizim təbii servetlerimizi istismar edir. Ağaclarımızı kəsirdi. 60 bin hektar ağaç fondu, meşə fondu məhv edilir. Çaylarımızı zəhərliyirdi. Binalarımızı sökürdü. Qızıl yataqlarımızı istismar edirdi qanunsuz. Hər şey qanunsuz edirdi. Ve bugün ermeni vəhşiliyi haqqında kifayət qədər böyük məlumat var dünyada. Və biz bu məlumatı daha da genişləndirəcək. Bugün eyni zamanda Kəlbəcər şəhərində İşğal və Zəfər muzeylərinin təməli qoyuldu. Bütün azad edilmiş şəhərlərdə mənim göstərişimlə İşğal və Zəfər muzeyləri inşa edilməlidir. Artıq bir neçə şəhərdə layihələr təsdiqlənib. Bugün Kəlbəcər şəhərində də bu layihə təsdiqləndi və təməl daşı atıldı. Yəni biz hər tərəfli iş görürük. Həm infrastruktur işləri, xəstəxanalar, məktəblər, yaşayış binaları, mədəniyyət obyektləri, məscidlərimizin bərpası, muzeylər, hər tərəfli iş görürük. Havalimanları, dəmir yolları, tunellər, bütün görülən işləri sadalamaq mümkün deyil. Cəmi bir il yarım ərzində. Onu göstərir ki, biz bu torpaqların sahibləriyik. Bu torpaqlar ermənilərin əlində 30 il idi. Nə qoyub getdilər? Xarabaxana, viran qoyulmuş şəhərlər, kəndlər. Dəfələrlə demişəm, hər dəfədə bu dağıntıları görəndə bir də deyəcəyəm. Elə bir ki, vəhşi qəbilə burada yaşayır. Ondan da eybəcər işlər görülüb. Ancaq dağıtmaq, sökmək, yandırmaq, bu qədər nifrət, bu qədər qeyri-insani hərəkət görəsən hardan qaynaqlanır. Buna görə psixoloqlar, yəqin ki psixiatrlar bizə desinlər. Çünki normal adam bu əməllərə əl atmaz. Biz isə qrup yaradan xalqıq. Biz gəlmişik, tamamilə dağılmış 10 min kvadrat kilometr ərazidə yeni həyat qurub. Və artıq yeni həyatın təzəhürləri görünməkdədir. Artıq azad edilmiş şəhər kətlərimizdə geniş inşaat işləri gedir. Şuşa şəhərində, məsəl üçün, mənə verilən məlumata görə mindən çox insan yerləşibdir və inşaat işləri ilə məşğuldur, xidmət sahəsində işləyir. Ağdamda artıq sənaye parkı yaradılır. Zəngilanda Ağalı kəndində birinci kənd layihəsi istismara verilmişdir. Yəni bunu biz edirik. Biz bu torpaqların sahibləri. Ancaq hər kəs bilməlidir, bu çox geniş miqyaslı işdir. Bununla bərabər olaraq Ermənistanla bütün sərhəd boyunca yeni mövqelər, yeni postlar quraşdırılıb. Heç vaxt olmayan Ermənistan sərhədinə gedən bir çox yollar salınıb ki, biz mövqelərə daha rahat gələ bilək. Və bütün bu işlərin həcmi bir də xalqımızın böyüklüyünü göstərir. Və onu göstərir ki, bir də demək istəyirəm ki, biz bu torpaqların sahibiyik, bura qayıtmışıq və burada əbədi yaşayacaq. Qarabağ Azərbaycan. Xəbər verdiyimiz kimi, Polşanın Katowice şəhərində BMT-nin yaşayış məskənləri proqramının Ümumdünya Şəhər Forumunun 11-ci sessiyası keçirilir. Forumda Azərbaycan da geniş nümayəndə heyəti ilə təmsil olunur. İndi Katowice-yə bağlanırıq. Ətraflı məlumatı Avropa təmsilçimiz Elzar Ağayev çatdıracaq. Salam Elzar. Elzar, forum və onun ölkəmiz üçün əhəmiyyəti barədə sizdən eşidək. Buyurun.
Salam Kazım, hər vaxtınız xeyir. Ümumdünya Şəhər Forumunun 11-ci sessiyası Katowice-də davam edir. Biraz bundan öncə forumun təntənəli açılış mərasimi oldu. Açılış mərasimi çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyevin video formatda çıxışı da oldu və çıxış zamanı artıq bu çıxış təqdim olunub tamaşaçılarımıza. Qısa formada onu deyim ki, çıxış zamanı dövlətimizin rəhbəri Azərbaycanda şəhər salma ilə bağlı ətraflı məlumat verdi. Eyni zamanda işğal altında olmuş Azərbaycan torpaqlarında hazırda həyata keçirilən yenidən qurma və abadlıq işlərin haqqında, bərpa işləri haqqında danışdı və ümumilikdə müharibədən sonraki post-münaqişə dövrü ilə bağlı ən son reallıqları forum iştirakçılarının diqqətinə çatdırdı. Qeyd edim ki, prezidentin bu çıxışı olduqca böyük maraqla qarşılandı forum iştirakçıları tərəfindən. Forum davam edir. Hazırda mən forumun Expo hissəsindəyəm. Arxa fondan da yəqin artıq anladınız. Burada müxtəlif ölkələrin, o cümlədən ölkəmizin stendi var. Stend haqqında da qarşıdakı buraxılışlarda ətraflı məlumat verəcəyik. Amma onu deyim ki, bu stenddə həm Azərbaycanda şəhər salma prinsipləri, şəhər salma işləri ilə bağlı məlumat verilir. Eyni zamanda Azərbaycanın işğal nəticəsində dağıdılmış şəhərləri ilə bağlı, Ağdam, Şuşa ilə bağlı video çarxlar nümayiş etdirilir və stendimiz də forum iştirakçılarının böyük marağına səbəb olur. Forumda Azərbaycan Dövlət Şəhər Salma və Arxitektura Komitəsi, Prezident Administrasiyası, İqtisadiyyat Nazirliyi üzvlərindən bu qurumlarda çalışan əməkdaşlardan ibarət böyük bir nümayəndə heyəti ilə təmsil olunur. Eyni zamanda Azərbaycan Prezidentinin işğaldan azad olunmuş ölkələrdəki xüsusi nümayəndələri forumda iştirak edirlər. Qarşıdakı saatlarda və qarşıdakı forumun davam etdiyi günlərdə onların çıxışları nəzərdə tutulub. Ümumilikdə forum haqqında ətraflı məlumatları çatdırmağa çalışacağıq. Kazım, söz sizdə. Çox sağ ol, Elzar. Ətraflı məlumata görə. Bakıda Azərbaycan, Türkiyə, Qazaxıstan Xarici İşlər və Nəqliyyat Nazirlərinin ilk üç tərəfli görüşü keçirilib. Görüş həm iki tərəfli, həm də çox tərəfli platformalarda əməkdaşlığın genişləndirilməsinə şərait yaradacaq. Azərbaycan, Türkiyə, Qazaxıstan Xarici İşlər və Nəqliyyat sahəsi üzrə məsul nazirlərinin ilk üç tərəfli görüşündə ölkələrarası münasibətlərin yüksək səviyyədə qurulduğu bildirildi. Görüşün üç ölkəni maraqlandıran məsələlərdə qarşılıqlı fayda əsasında regional əlaqəni gücləndirmək məqsədi daşıdığı vurğulandı. Sonra nəqliyyat və kommunikasiya sahələrini əhatə edən Bakı bəyannaməsi imzalandı. Üç ölkənin xarici işlər nazirləri mediaya açıqlama ilə çıxış etdilər. Şərq-qərb orta dəhlizinin şaxələndirilməsi baxımından Zəngəzur dəhlizinin vacibliyini vurğulayan xarici işlər naziri Ceyhun Bayramov Transxəzər fiberoptik kabel layihəsinin irəli aparılmasının önəmini diqqətə çatdırdı. Transxəzər şərq-qərb orta dəhlizinin inkişaf etdirilməsi, bu istiqamətdə bir tərəfdən mövcud olan yük daşımalarına diqqət yetirdik. Mövcud olan problemlər, potensial dar boğazların aradan qaldırılması istiqamətində bu coğrafiyada nəqliyyat kommunikasiya əməkdaşlığımızın genişləndirilməsi imkanlarına xüsusi nəzər saldıqsa, digər tərəfdən bu günləri müzakirə mövzusunda bütün nümayəndə heyətləri tərəfindən çox maraqlı, yeni dəyərli fikirlər və təkliflər səsləndirildi. Türkiyə, Azərbaycan və Qazaxıstanın üç qardaş ölkə olduğuna diqqət çəkən Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Azərbaycanla Ermənistan arasındakı münasibətlərə toxundu. Yeni bağlantıların açılması bölgəmizə də olumlu yansıyacaqdır. Bu baxımdan Azərbaycan ilə Ermənistan arasındakı süreci dəstəkləyoruz. Azərbaycanın batı bölgələri ilə Naxçıvan arasında bağlantı sağlayacaq Zəngəzur koridorunu güçlü şəkildə dəstəkləyoruz və koridorun bir an öncə açılmasını bəkləyoruz. Bu üçlü formatın və bugünkü toplantılarımızın Türk Devletleri Teşkilatı içindeki çalışmalarımıza da katkı sağlayacağına inanıyoruz. Qazaxıstanın Xarici İşlər Naziri Muxtar Tuleuberdi də üç ölkə arasında fəal iqtisadi diyalogun yüksək səviyyədə olduğundan danışdı. Üç tərəfi görüş hər üç ölkə üçün münasibətlərdə yeni reallıq ortaya qoyacaq. Ölkələr arası əlaqələrin daha faydalı olmasına şərait yaradacaq.
Global təhlükəsizlik, sabitlik və iqtisadi inkişafa qarşı təhdidlərin artdığı bir şəraitdə, üç ölkənin nəqliyyat və bağlantılar sahəsində əməkdaşlığının gücləndirilməsi regional səviyyədə risklərin qarşısının alınması baxımından əhəmiyyət kəsb edir. Şərq, qərb və şimal cənub beynəlxalq nəqliyyat dəhlizlərinin kəsişməsində yerləşən əlverişli coğrafi mövqe sözü gedən üç dövləti Avropa ilə Asiyanı birləşdirən əsas tranzit ölkələri kimi gündəmə gətirir. Azərbaycan, Qazaxıstan və Türkiyə həmçinin Xəzər-Qaradəniz əməkdaşlığının gücləndirilməsində əsas rol oynayırlar. Bu baxımdan sözü gedən ölkələr arasında, habelə dövlətlərin ərazilərindən keçməklə ticarət potensialından tam istifadə edilməsi üçün səmərəli nəqliyyat və kommunikasiyaların olması vacibdir. Leyla Abbasova, Rövşən İlyasov, Zar Bayramov, Bağır Kərimov, AzTV Xəbər. Qarabağ məsələsi Azərbaycan-Türkiyə birliyi ilə həll olundu. Bunu Türkiyə prezidentinin sözçüsü İbrahim Kalın deyib. Ermənistanla biz niyə 92-də kapıları kapattık, ilişkileri niyə askıya aldık? Qarabağın işgalindən dolayı. Şimdi hamdolsun bakın 30 yıl sonra öyle bir şartlar, öyle bir değişti, oluştu ki Azerbaycan, Türkiye bir araya geldi, Qarabağ özgürleştirildi ve biz şimdi Ermenistan'la bir normalleşme süreci başlattık. Ermenistan'la bizim ezeli ebedi bir düşmanlığımız yok, olmaz ki, olamaz ki. Bir hata yaptılar, Qarabağ'ı işgal ettiler. Karşılığında biz tavır aldık. Maalesef bu dondurulmuş ihtilaf 30 yıl devam etti. Neticede Türkiye, Azerbaycan bir araya geldi, şartlar da el verdi. Bu sorun ortadan kalktı. Şu anda normalleşiyoruz biz. Şuşa, Ağdam və Füzuliyə təşkil edilən müntəzəm avtobus reyslərinə iyul ayı üçün biletlər bugün saat 15-də satışa çıxarılıb. Sərnişin daşınması ilə bağlı sistemliliyin təmin edilməsi və sərnişin daşınmaya dair məlumat bazasının formalaşdırılması məqsədi ilə marşrut xətləri üzrə bilet satışı yolumuz Qarabağ portalı üzərindən onlayn qaydada həyata keçirilir. Sərnişinlər gediş və qayıdış biletlərinə əvvəlcədən eyni vaxtda sifariş etməlidirlər. Marşrutların təhlili, həmçinin tələbat və bilet satışı dinamikası, eləcə də vətəndaşların istəkləri nəzərə alınaraq, avtobusların hərəkət cədvəllərində müəyyən dəyişikliklər edilib. İyul ayından etibarən sərnişinlər Bakı-Şuşa-Bakı istiqamətində həftənin bütün günləri səfər edə biləcəklər. Ümumilikdə işğaldan azad edilmiş ərazilərə bugünədək 206 səfər təşkil olunub, 8857 nəfər Qarabağ bölgəsini ziyarət edib. Dünyada ilk dəfə olaraq Azərbaycanda hava yastığı üzərində özü hərəkət edən yük daşıyan barj inşa edilib. Barjın tikinti işləri 2019-cu ildə Şotlandiyanın Glasgow gəmi qayırma zavodunda başlasa da şirkətin müflis olması səbəbindən işlər ilk mərhələdə yarımçıq saxlanıb. Daha sonra layihənin icrası üçün Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti danışıqlara başlayıb. Danışıqlar əsasında barjın Glasgow'da hazırlanmış korpusu iki hissəyə bölünüb və quru yük gəmisi vasitəsilə Azərbaycana gətirilməsinə müvəffəq olunub. Azərbaycanda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinə məxsus zıx gəmi təmiri və tikintisi zavoduna aid tərsanədə barjın inşasına başlanıb və qısa müddətdə tamamlanıb. Artıq test işləri də uğurla başa çatdırılıb. Barj üçün klas sertifikatı alınıb. Hazırda digər zəruri sənədləşmə işləri davam etdirilir. Proses tamamlandıqdan sonra üzən vasitə Qazaxıstana yola salınacaq. Barj burada Qaşaqan yatağında istismar olunacaq. Nisbətən dayaz sularda istismar üçün nəzərdə tutulan özü hərəkət edən barjda 2 ədəd su, 2 hava pəri quraşdırılıb. Bu da onun buzlu sularda belə istismarını mümkün edir. Gələcəkdə bu təcrübə əsasında oxşar yeni layihələrin həyata keçirilməsi nəzərdə tutulur. Ukraynada müharibənin 124-cü günüdür. Ukrayna prezidenti növbəti dəfə qərbə müraciət edərək müasir hava hücumundan müdafiə sistemlərinə ehtiyacı olduqlarını bəyan edib. Ukrayna prezidenti Vladimir Zelenski böyük yetkili ölkələrinin Almaniyada keçirilən sammitinin iştirakçılarına video konferans formatında müraciət edib. Dövlət başçısı Ukraynanı hava hücumundan müdafiə sistemləri ilə təchiz etməyə, Rusiyaya qarşı yeni sanksiyalar tətbiq etməyə və təhlükəsizlik zəmanəti verməyə çağırıb. Zelenski həmçinin bərpa işləri və taxılın ixracı ilə bağlı yardım üçün müraciət edib. Ukrayna prezidenti böyük yetkili liderlərini ilin sonuna dək müharibəni bitirmək üçün maksimum səy göstərməyə çağırıb.
Yeri gelmişken Amerika mediasının məlumatına görə Ağ Ev Norveç'de istehsal olunan NASAMS hava hücumundan müdafiə sistemlerini Ukrayna için sifariş etmək niyetindədir. 180 kilometr uzaqlıqdakı hədəfləri dəqiqliklə vuran bu silahlar eyni zamanda Ağ Ev ve Kapitoli binasının mühafizəsində də istifadə olunur. Rəsmi Kiyevin müraciətindən sonra Amerika Birləşmiş Ştatlarının bu həftə ərzində Ukraynaya yeni hərbi yardımları açıqlayacağı gözlənilir. Bu dəfəki yardımlara hava hücumundan müdafiə sistemləri ilə yanaşı çox sayda mərmi ve radar sistemleri de daxildir. Fərdə Abbasova, Xəzər Əbdüləliyev, ASTV Xəbər. Devam edirik. Ölkəmizin yol infrastrukturu yeniden qurulur. Bölgelerde həyata keçirilən yeni layihələrdən biri de Masallıda icra olunur. Rayonda 27 kəndin yolu yeniden qurulur. Yollarımızı görürsünüz. Bunlar bərbat haldaydı. Maşınlarımız həmişə sınırdı. Kəndin bələdiyyəsinə de getmək olmurdu. Xəstəxanaya da getmək olurdu. Allah prezidentimizden, dövlətimizden razı olsun. Bizim yollarımızı da düzeltdiler. Gözəl yol çəkiblər. Respublika əhəmiyyətli Masallı Dəmir Yolu Stansiyası avtomobil yolunun 4-cü kilometrindən ayrılan Ləngan, Əhmədli, Təkiləviləş, Təkiləmolla Həsənli, Həsənli Köçəkli, Bala Təklə Şərəfə, Qədirli Xallıcalı, Hüseyin Hacılı, Öncəqala avtomobil yolları əsaslı şəkildə yenidən qurulur. Ümumilikdə 51 min nəfərin yaşadığı 27 kəndin yol problemi həll edilir. İlkin olarak Öncəqala Hüseyin Hacılı yolunun 9 kilometre məsafənin yenidən qurulmasını da durmuşdu. İşlerimiz mart ayının əvvəlində başlanmışdır. Yataq işleri görülmüş. Deməli, özlüyün alt ve üst qatları demək olar ki, yeni qurulmuşdur, yeni həyata keçirilmişdir. Və indi isə 1,4 kilometre məsafədə asfalt layının alt layı və hal-hazırda isə üst layı görülməkdədir. Avtomobil yollarının təmiri texnoloji ardıcılığa riayet olunmaqla və sürətlə aparılır. Tikintiyə 20-yə yaxın texnika cəlb olunub. Vurulan asfalt örtüyünün möhkəmliyini, kipliyini təmin etmək üçün bu cür kiçik mini texnikalardan vara dərdənə deyilir. İrəliyə, geriyə doğru dəfələrlə hərəkət edir və qabaq tərəfdən də operatordan xahiş edirəm göstərsin ki, orada su damcıları təkərlərin üstünə tökülür. Bu da o məqsədləndir ki, asfalt təkərə yapışmasın və hərəkətə manisilik törətməsin. Ümumi uzunluğu 38 kilometre olan yolların yeniden qurulması əhalinin qonşu kentlere ve rayon merkezinə gediş-gelişini asanlaşdıracaq. Eləcə də Bakı Ələt Aslara İran İslam Respublikası ilə dövlət sərhədi avtomobil yoluna rahat çıxa biləcəklər. Bu isə bölgədə kent təsərrüfatının inkişafı baxımından da əhəmiyyətlidir. Məhsulumuzu çıxartmaq üçün biz çətinlik çəkirdik. Yenə də arzusunda olan kənd cəmaatı üstünə də kənd cəmaatı təşəkkür edir ki, belə bir yolu bizə veriblər. Bizim öz kəndimizdə yoxdur belə xəstəxana, amma biz qonşu kəndlərə xəstəxana həkim üçün, məsləhət üçün, ora getmək üçün biz əzab, əziyyət çəkirdik. Bu işdə bizə çox, bu yol böyük kömək oldu. Yolun eni 10 metre kadar genişlendirilir. Ayrı-ayrı arazilerde müxtelif ölçülü su ötürücü borular koyulur. Bundan əlavə, Viləş, Taxta ve Ağqobu çayları üzerindeki körpülerin təmiri de nezarda tutulur. Tikinti layihəsinin sonuncu mərhələsinde ise avtobus dayanacakları da quraşdırılacak. Pervanə Nəhmədqızı, Rövşən Məmmədov, Nuray Mustafa, Cavid İsmail, ASTV Xəbər. Ərzaq təhlükəsizliyinin təmin edilməsi dövlət qarşısında daim prioritetlər sırasında olub. Elə müasir agroparkların yaradılması da əsasən bu məqsədi daşıyır. Artıq fəaliyyətə başlayan müasir təsərrüfat komplekslərinin müsbət nəticələri də var. Tovuzda yaradılan agroparkda taxıl istehsalında rekord məhsuldarlıq qeydə alınıb. Tovuzdakı AgroDair Agroparkının taxıl sahələrinin hər hektarından 7 tona yaxın məhsul tədarükü proqnozlaşdırılsa da, hazırki nəticələr gözləntiləri üstələyib. Hektardan 8 tonun artıq taxıl yığılır. Agroparkda 6000 hektara yaxın ərazinin taxılı biçilir. Diqqət çəkən həm də odur ki, rekord nəticə əkinçilik üçün yararlı olmayan ceyrançöl ərazisində əldə edilib. Bəs necə nail oldu? Özlərindən eşidək. Ceyran çöl sahəsi əvvəlcə otlaq sahəsi olub. Hal-hazırda
yerleştiğimiz saha 7000 hektar yaxın, hektara yaxın sahədə suvarma altında olan ərazilərdir. Uzun illərin səyləri nəticəsindədir ki, biz burada artıq gözəl məhsul istehsal edə bilirik. Torpağın təkmilləşməsi, yeni struktur yaradılmağı, bunların hər birisi əlbəttə ki, insan əməyindən əlavə texnologiya, elm, səbir və əlbəttə ki, seçdiyimiz strategiyanın bir nəticəsidir. Sahələrdən yığılan taxıl saxlancılara daşınır. Burada ələklərdə təmizlənir və qapalı taxıl anbarlarına ötürülür. Aqroparkda ümumi tutumu 80 min ton olan 15 taxıl anbarı var. Taxıl biçini başa çatandan sonra isə həmin ərazilərdə təkrar əkin aparılacaq. Payızlıq qarıdalı əkiləcək. Yəni bir zamanlar quraqlıq sahə olan əkinə yararsız yerdə indi bir il ərzində 2 dəfə əkin aparılır. Öhdəlik planımız 5000 hektara qədər payızlıq qarğulanan səbbəkdir. Kaveler sortu, kerbiros sortu, trangodu. Bu sortlara biz üstünlük veririk. Ona görə məhsulları, keçən il orta məhsulları, qarğulalıda keçən orta məhsullarımızı 5 ton yarıma qədər yüksəltmişik. Bu da bizim üçün çox önəmli bir hədəfdir. Aqroparkda 10 min hektardan artıq sahədə şəkər çuğundur. 148 hektarda qarğıdalı və 72 hektarda isə soya da becərilir. Bu gördüyünüz sahə şəkər çuğunduru sahəsidir. Bu il 1050 hektar sahədə şəkər çuğunduru əkilib. Əvvəlki illərdə hər hektardan 60-70 ton şəkər çuğunduru götürülürsə, bu il daha çox 70-80 ton şəkər çuğunduru istehsalı gözləyirik. Qeyd edək ki, Ceyran çöldə yaradılan aqroparkın ümumi sahəsi 17 min hektardır. Bunun bir hissəsi Tovuz, 3 min hektara yaxını isə Samux rayonu ərazisindədir. İnvestisiya dəyəri 182 milyon manatdan artıq olan aqroparkın 10 min hektarında müasir suvarma sistemi qurulub. Təsərrüfatda 303 nəfər daimi işlə təmin edilib. Al-Məmməd Nəbiyev, Rauf Məmmədov, ASTV Xəbər. İndi isə hava haqqında Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu 30-33 dərəcə isti olacaq. Regionlarda da hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çağacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu 33-38 dərəcə isti, dağlarda 15-20 dərəcə isti olacaq. Hörmətli tamaşaçılar, ən etibarlı xəbərin ünvanı ASTV Xəbəri izlədiniz. Sağ olun, salamat qalın.